Böyüzə mərhəbəsində qələbənin 73-cü il dövrü münasibəti ilə Moskvada keçirilən paradda Rusiya öz yeni silah, döyüş texnika və vasitələrini nümayiş etdirəcək. İlk dəfə Qızıl Meydana tanklara dəstək üçün hazırlanan Terminator döyüş maşını çıxarılacaq. Silahlanması ilə adını tam doğruldan Terminatorun 230 millimetrlik mm topu, Pulemyot avtomat qumbar atan və 4 tanka leyhinə idarə olunan raketi var. Qarla örtülü ərazidə rahat hərəkət edə bilən Berkut 2 döyüş maşını da Rusiya silah ustalarının parlaq xaracacağı yeniliklərindəndir. -50 dərəcə şaxtiyə belə davamlı olub istənilən qalınlıqda qar örtüyündə mini maşının sürəti ilə hərəkət edən Berkut iri çaplı pulemyotla silahlandırılıb. 9 may paradında Katran və Korsar adlandırılan 2 pilotsuz uçuş aparatı da nümayiş olunacaq. Pilotsuzların kompozit materialı onları düşmən radarları üçün görünməz edir. Qeyri-adi görkəm verilən Katran çöpəy balığını xatırladır. Qanad və füzilyajı yeni davamlı polimer materialdan hazırlanan korsarsa, mini tərəf formasındadır. Polimer material metaldan qat-qat yüngül və davamlı olduğundan pilotsuz aparatların uçuş məsafəsini və havada qalma müddətini artırır. Pilotsuzlarla yanaşı paradda digər robotlaşdırılmış sistemlər də nümayiş olunacaq. Onların arasında kəşfiyyat və mina təmizləmə əməliyyatlarını effektiv aparan Uran 6 robotu diqqət çəkir. Bu Rusiyanın ilk döyüş robotudur. Uzorma səfadan idarə olunan uran kəşfət aparmaqla yanaşı döyüş də aparabilir. Onu robot əsgər də adlandırmaq olar.